Şəxsiyyət vəsiqəsinin vaxtı keçmiş şəxslər bir dəfəlik ödəniş almaq üçün qeydiyyatdan keçə bilməz. Çünki elektron hökumət portalı üzərindən məlumatlar şəxsiyyət vəsiqəsinin fin kodu əsasında oxunur. Ona görə də şəxsiyyət vəsiqəsi yenilənməlidir. Baku Postas xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verib. Nazir qeyd edib ki, həmin şəxslərin qeydiyyatdan keçməsi üçün problem yaranacaq. Əgər mövcud şəxsiyyət vəsiqəsi qüvvədə deyilsə, məlumatlar toplana bilmir və buna görə də ona işsiz statusu verə bilmərik. Məsləhət görərdim ki, karantin müddətində evdən çıxmaq üçün verilən 2 saatlıq icazə müddətindən istifadə edib, istənilən asan xidmət mərkəzlərinə gedərək şəxsiyyət vəsiqələrini yeniləsinlər.